Salam hörmətli izləyicilər. Naxçıvan Dövlət Universiteti televiziyasının efirində İndi Xəbərin bugün olan buraxılışını təqdim edirik. Naxçıvan Dövlət Universitetində Naxçıvan Muxtar Respublikasında sənayenin davamlı inkişafında innovasiyaların rolu mövzusunda Respublika Elmi Konferansı keçirilib. Konferansı açıq elan edən Ali Təhsil Ocağının rektoru Elbrus Sayev qeyd edib ki, sənaye sahəsində rəqabət qabiliyyəti və ixrac yönümün məhsul istehsalının təşviqi, innovasiyalara əsaslanan yeni məhsullərin qurulması və uğurların artırılması üçün 2022-ci il Muxtar Respublikada sənaye ilə elan edilib. Vurğulanıb ki, son dövrlərdə Muxtar Respublikada iqtisadiyyatın bütün sahələrində olduğu kimi sənayenin inkişafında da böyük uğurlar qazanılıb. Diqqətə çatdırılıb ki, hazırki mərhələdə ənənəvi sənaye sahələrlə yanaşı yeni prioritet istehsal sahələrinin, sənaye parklarının yaradılması, regionda sənaye potensialının gücləndirilməsi, sənayenin innovasiyalar əsasında inkişafını təmin edən amillərdəndir ki, universitet ərazisində yaradılan texnopark layihəsi buna bariz nümunədir. İqtisad üzrə elmlər doktoru Professor Teymur Abbasov Naxçıvan Muxtar Respublikasında sənayenin davamlı inkişafı və innovasiya fəaliyyət subyektlərinin formalaşması mövzusunda çıxış edib. Qeyd edilib ki, iqtisadiyyatın hər tərəfli inkişafını təmin etmək, yüksək texnologiyalar əsasında sənayenin davamlı inkişafına və şaxiləndirilməsinə nail olmaq iqtisadi siyasətin əsas məqsədlərindən biridir. Son illər müasir dövrün tələblərinə uyğun həyata keçirilən uğurlu siyasət davamlı iqtisadiyyatın sənayeləşməsini və innovativ istehsalın inkişaf etdirilməsini daha da sürətləndirib. Konferansı onlayn qoşulan ÜNET'in İqtisad üzrə Elmlər Doktoru Professor Rəsul Balayev regionun davamlı inkişafına təsir edən amil, şərtlər və rəqəmsal iqtisadiyyat haqqında danışıb. Rəqəmsal iqtisadiyyatın qiymətləndirmə meyarları, indikatorları və strukturakda danışan professor Azərbaycanda rəqəmsal iqtisadiyyatın inkişafı üçün görülən işlərin mühüm müsbət nəticələrini və əsas indikator olaraq transaksiya xərclərini şərh edib. Rəqəmsal mühitdə rəqabət və tənzimləmə məsələlərinə toxunub. Sonra İqtisadiyyat üzrə fəlsəfə doktoru Dosent Əli Cabbarovun Naxçıvan Muxtar Respublikasında turizm sənayesinin inkişafında konfort standartlarının tətbiqi mövzusunda çıxış edilib. Qeyd edilib ki, bu sahədə tətbiq olunan standartlaşma müəyyən olunan norma, qaydalar əsasında göstərilən turizm və rekreasiya servislərinin, həyata keçirilən işlərin turistlərin sağlamlığına və ətraf ekoloji mühitə göstərdiyi təhlükəsizliyi təmin etmək məqsəd daşıyır. Daha sonra konferans sənayenin innovativ inkişafı, sənaye iqtisadiyyatı və sosial iqtisadi inkişaf və sənayenin davamlı inkişafı turizm adlı bölmə iclasları ilə davam edib. Məmməd Bağır Dünyamaliyev, Dilara Nəcəfli, İndi Xəbər. Naxçıvan Dövlət Universitetində fizika, astronomiya və riyaziyyatın aktual problemləri mövzusunda Respublika Elmi Konferansı keçirilib. Naxçıvan Dövlət Universitetində keçirilən konferansda Fizika Riyaziyyat Fakültəsinin dekanı Riyaziyyat üzrə fəlsəfə doktoru Dosent Məftun İsmailov çıxış edərək qeyd edib ki, konferansın məqsədi fizika, astronomiya və riyaziyyatın əsas istiqamətlərlə bağlı aktual elmi müzakirələr aparmaq, əldə ediləcək elmi nəzər nəticələrin təcrübədə tətbiqinin forma, metod və yollarını müəyyənləşdirməkdən, həmçinin kosmik fəzanın elmi cəhətdən öyrənilməsinə nail olmaqdan ibarətdir. Elmi konferansda çıxış edən universitetin rektoru Elbrus Sayev ölkəmizdə elmin inkişafına göstərilən diqqət və qayğıdan danışıb. Fizika, astronomiya və riyaziyyatın aktual problemləri mövzusunda müəyyənləşdirilmiş bu konferans Naxçıvan Dövlət Universitetində kadr hazırlığına və günümüzün aktual məsələlərinin müzakirəsini hesablamaqdır. Fizika, astronomiya və riyaziyyat sahəsində digər elm təhsil məsələlərində olduğu kimi Naxçıvan Dövlət Universitetində də hər üç sahə üzrə kadr hazırlığı həyata keçirilir. Qeyd edilib ki, elmin inkişafı strategiyasının işlənilməsi istiqamətində müasir fizikanın və ona bağlı elmlərin tətbiqi sahələr ilə əlaqəsinin aydınlaşdırılması və bu əlaqələrin müəyyənləşdirilməsi yollarının axtarılması zərurəti gündəmdədir. Bildirilib ki, Ali Təhsil Ocağında bakalavr üzrə fizika və fizika müəllimliyi, magistratura üzrə fizika fənninin tədrisi, metodikası və metodologiyası, yarım keçiricilər fizikası, doktorantura üzrə isə nəzəri fizika, yarım keçiricilər fizikası, bərk cisimlər fizikası ixtisasları üzrə kadr hazırlığı həyata keçirilir. Elbrus Sayev bu ixtisaslar üzrə təhsil alan tələbələrin müvafiq laboratoriyalarda keçirdikləri təcrübə dərslərinin əhəmiyyətindən danışıb. Konferansın işinə uğurlar arzulayıb. Tədbirə onlayn qatılan Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, fizika riyaziyyat elmləri doktoru Professor Əyyub Quliyev günəş sistemində naməlum planet problemi mövzusunda çıxışında planetlərin kəşfindən danışıb. Qeyd edilib ki, günəş sistemində axırıncı böyük planet olan Neptun 1846-cı ildə fransız və ingilis alimləri tərəfindən kəşf olunub. Növbəti planetin axtarışına 170 ilə yaxın vaxt sərf olunsa da, bu sahədə müsbət nəticə əldə edilməyib. Bu nəzəriyyəyə görə növbəti planet günəşdən təxminən 150 milyon kilometrə bərabər ki, planet bu məsafədə böyük meyil bucağı altında hərəkət edir. Bildirilib ki, planet komet sistemində müəyyən təlatümlər yaradır ki, onların da aşkar edilməsi üçün müəlliflər tərəfindən riyazi alqoritmlər işlənib. Professor öz çıxışında diqqətə çatdırıb ki, araşdırmalara əsasən planetin kütləsinin yerin kütləsinə nisbətən bir neçə dəfə böyük olması ehtimal olunur. Bizim fəaliyyətimizin əsas məqsədi məramından ibarətdir ki, kometlər varsa, uzaq nöqtələrdən gəlirsə, bu kometlərin özləri naməlum planet haqqında informasiyanın daşıyıcısı olmalıdır. Yəni, onlar yaxınlaşa bilirlər bu həmin planetə,
Oradan ne ise götürürler ve onların taşın hareketinde biraz artım əmələ gəlir, azalma əmələ gəlir vs. Yani bizim ideologiyamız bundan ibarətdir ki, komet sisteminde elə şeyler var ki, onlar naməlum planetindən izah oluna bilər. Yalnız onları ortaya çıxarmaq üçün metodlar işlənmək lazımdır. Özə çox incə metodlar olmalıdır. Konferansda çıxış edən dəyişən dərəcəli funksional fəzalarda qeyri-xətti hiperbolik tənliklərin qlobal həllinin varlığı və yoxluğu mövzusunda Differensial Tənliklər Şöbəsinin müdürü, fizika riyaziyyat elmləri doktoru Professor Əkbər Əliyev qeyri-xətti hiperbolik operatorlar üçün birtərəfli məsələlərin qlobal həll olunması şərtlərini müəyyən edib. Professor qeyri-xətti hiperbolik tənliklər üçün Cauchy məsələsinin və qarışıq məsələnin həll olunması və keyfiyyət nəzəriyyəsinin tətbiqi üçün üsullar haqqında ətraflı məlumat verib. Elmi konferansa onlayn qoşulan Azərbaycan Dövlət Pedagoji Universiteti Ümumi Fizika Kafedrasının dosenti, fizika elmləri doktoru Aydın Ələkbərov fizikanın müasir problemləri mövzusunda çıxışında qeyd edib ki, elmin inkişafı strategiyasının işlənməsi istiqamətində müasir fizikanın və ona bağlı olan elmlərin tətbiqi sahələri ilə əlaqələrin aydınlaşdırılması və bu əlaqələrin müəyyənləşdirilməsi yollarının axtarılması zərurəti yaranıb. Bildirilib ki, təbiət haqqında elm olan fizikanın qanun uyğunluqları təbiətdə baş verən bütün hadisələrin, canlı və cansız materiyaya qarşılıqlı əlaqələrin öyrənilməsində elmi texniki tərəqqinin inkişafı da aparıcı rol oynayır. Məruzəçi elmin inkişaf strategiyasının işlənilməsi istiqamətində müasir fizikanın və ona bağlı olan elmlərin tətbiq sahələri ilə əlaqəsinin aydınlaşdırılması, müəyyənləşdirmək yollarından danışıb. Bugün fizika yüksələn xətlə inkişaf etməkdədir. Bir ictimai elmə çevrilib. Əvvəl əgər ilkin stadiyada müəyyən bir istismarçı, bir hakim sinifin mənafeyinə xidmət edirsə, bugün bu elmlərin ictimailəşməsi ümumilikdə bütün bəşəriyyətin özünün inkişafını təmin etmiş olur. Naxçıvan Dövlət Universiteti Ümumi və Nəzəri Fizika Kafedrasının dosenti, fizika üzrə fəlsəfə doktoru Xanəli Həsənov yerin forması və oxu ətrafında fırlanmasının dair bəzi qeydləri tədbir iştirakçılarının nəzərinə çatdırıb. Çıxışa qeyd edilib ki, cismin çəkisi ağırlıq qüvvəsindən azdır. Oxu ətrafında fırlanan massiv göy cisimlərində basıqlıq əmələ gətirir. Fırlanma periodu azaldıqca basıqlıq artır. Sonda müəllim və tələbələrin sualları cavablandırılır. Konferans fizikanın aktual problemləri, astronomiyanın aktual problemləri, riyaziyyatın aktual məsələləri adlı 3 bölmədə öz işini davam etdirib. Səadət Əliyeva, Dilarə Nəcəfli, Məmməd Bağır Dünyamaliyev, Akşin Məhərrəmov, İndi Xəbər. Naxçıvanda ilk dəfə nümayiş olunan tələbə rəssamın heykəltaraşlıq nümunələrinə dair fərdi sərgisi böyük maraqla qarşılanıb. Naxçıvan Dövlət Universiteti İncəsənət Fakültəsində təsvir incəsənət müəllimliyi ixtisası üzrə 3-cü kurs tələbəsi Fərqanə Seyidovanın heykəltaraşlıq nümunələrindən ibarət fərdi sərgisi təşkil olunub. Sərgidə çıxış edən universitetin rektoru Elbrus Sayev fakültədə ənənə hal alan sərgilərin, hətta universitetə səfər edən qonaqların da xüsusi marağına səbəb olduğunu diqqətə çatdırıb. Bildirilib ki, fakültədə artıq heykəltaraşlıq ixtisası üzrə peşəkar komandanın formalaşmağının nəticəsidir ki, ali təhsil ocağında müəllimlərin sərgisi ilə bərabər bu ixtisasda təhsil alan tələbələrin də fərdi bacarıqları nümayiş olunur. Rektor gənc istedad sahibini qazandığı uğurları münasibətlə təbrik edib və sərgidə fəal iştirakına görə universitetin sertifikatını təqdim edib. Fakültənin dekanı Naxçıvan Muxtar Respublikasının əməkdar rəssam Cavid İsmayılov xüsusi qabiliyyəti və istedadı ilə seçilən gənc rəssam haqqında danışaraq qeyd edib ki, Fərqanə hələ uşaq yaşlarından etibarən bu sahəyə xüsusi maraq göstərib. Vurğulanıb ki, Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin Gənc Rəssamlar Bölməsinin və Gənc Rəssamlar Klubunun üzvü olan Fərqanə 2020-ci il xüsusi istedadına görə ilin gənc rəssam nominasiyasına görə təltif edilib. Təsvir incəsənət kafedrasının professoru, xalq rəssamı Hüseyin Qüləriyev, həmin kafedranın müəllimi, Naxçıvan Muxtar Respublikasının əməkdar incəsənət xalimi Elman Cəfərov öz çıxışlarında qeyd ediblər ki, universitetdə keçirilən bütün sərgilərdə iştirak edən və uğurları ilə hər zaman seçilən Fərqanə Seyidova yaradıcılığını müxtəlif dövrlərində müxtəlif adda, fəxr fərman və diplomlara layiq görülüb. Təsvir incəsənət kafedrasının müdiri Siddiqə Hacıyeva gənc istedadın dəzgah heykəltaraşlıq, monumental dekorativ, dekorativ heykəltaraşlıq növlərində olan əsərlərini xüsusi bacarıqla ortaya çıxardığını qeyd edib. Sonda Fərqanə Seyidova yaradıcılığında bu mərhələyə çatdığına görə atasına minnətdar olduğunu diqqətə çatdırıb. Bildirilib ki, atasından öyrəndiyi bu sənəti ali təhsil ocağında xüsusi ixtisaslı müəllimlərdən aldığı nəzəri və təcrübə biliklər sayəsində təkmilləşdirib. Gənc heykəltaraş ona verilən dəstək və yaradıcılığının qiymətləndirilməsi üçün göstərilən xüsusi qayğı üçün öz minnətdarlığını ifadə edib. Qeyd edək ki, sərgidə rəssam heykəltaraşın 30-dan artıq heykəltaraş əsəri nümayiş olunub. Bundan başqa gənc rəssamın yağlı, sulu boya ilə işlənmiş rəngkarlıq nümunələri, qrafik işləri, dekorativ tətbiq sənət əsərləri də sərgilənib. Səadət Əliyeva, Dilarə Nəcəfli, Akşin Məhərrəmov, İndi Xəbər. Belə, hörmətli izləyicilər, İndi Xəbərin bugün olan əsas xəbərlərini sizlərə təqdim etdik. Qeyd edim ki, xəbərləri indu.edu.az saytına daxil olaraq YouTube kanalımızdan və digər sosial şəbəkə hesablarımızdan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.